Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə Xırdalan şəhərində satışa çıxmış yeni bir mənzil təqdim edirik. Ümumi sahə 65 kvadratdır. Gördüyünüz bütün əşyalar qiymətə daxil evin içində qalır. Yerləşmə yeri Xırdalan şəhəri Avpak yaşayış kompleksi. Təmirli mənzildir, çox az yaşayış olub. Evdə nə əşya görürsünüzsə, evin içində qalır. Zal studiya tipli qonaq otağıdır. Burada mətbəx yığılıb, iki otaqdan ibarətdir. Belə bir mətbəximiz var. Mənzilin ümumi giriş qapısı, dəhlizdir. Yel çəkən mənzildir. Hər iki tərəfə balkon var. Burada yerləşir yataq otağımız, yataq dəsti qalır. Bir sözlə evdə nə görürsüz, hamısı evin içində qalır. Belə bir yataq otağımız var. Buradan balkona çıxışdır. Qiymət 88.500 manat. Yəni bu günləri Avparkda bu kvadratda bu cür təmirli əşyalı mənzil bu qiymətə yoxdur. Və sanitar qovşağı. Ətraflı məlumat üçün səhifədə telefon nömrələrimiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.